Elektrik cərəyanının təsiri. Bu araşdırmanı aparmaq üçün bizə lazım olan cihazlar: kompas, birləşdirici naqillər, bateriya, lampa. Araşdırmanın gedişi. Əvvəlcə biz bateriyanı və lampanı bir-biri ilə birləşdiririk naqil vasitəsilə, daha sonra digər naqilə və həmin naqilin aşağısına kompası yerləşdiririk. Birləşdirici naqilimizin açıq ucunu dəmirə yaxınlaşdırdığımızda lampanın yandığını və kompasın əqrəbinin dəyişdiyini müşahidə edirik. Aldığımız nəticələri iş vərəqində qeyd edin.